Abdullah Mərov, uşaq cərrahı, tibb elmi üzrə fəlsəfə doktoru. Bu gün danışacağımız mövzu uşaq cərrahisində göbək yırtıqları. Çox qısa və kiçik bir əməliyyat olsa da, vaxtında əməliyyat olunmasa ciddi böyük bir problemlər, fəsadlar yarada bilər. Ümumiyyətlə göbək yırtığı hər doğulan uşaqlarda çox rast gəlinir. Yəni bugünkü gün 50-60 uşağın birində rast gəlinir. Hansı ki göbək kanalının bağlanmaması nəticəsindədir. Bildiyimiz kimi göbək kanalından ana bətnində göbək ciyəsi içindən damar, bağırsaq və CD axarı elementləri olduğuna görə və göbək kəsiləndən sonra ciyə onlar geriyə sovrulub bağlanmalıdır. Bunlar bağlanmayan halından sonra göbək kanalı qalır açıq. Əslində onlar geriyə sovrulanda həm damarlar, həm bağırsaq elementləri, həm CD kisəsindən olan uraxus dediyimiz element geriyə sovrulanda göbək kanalda bağlanmalıdır. Bağlanmayan halda qalanda açıq və orada nə baş verir? Bağırsaqlar və piylik göbək kanalına girərək dəri altına çıxır və bu da göbək yırtığı yaranır. Valideynlər bəzən deyir ki, doktor doğulandan sonra böyük həcmdə göbək şişir. Böyük ölçü göbək yırtığı şişməsinin və çox qorxulusu deyil. Əgər ventral yırtıq deyilsə, yəni göbək kanalından kənara çıxmayıbsa, qorxulu deyil. Və bu pasiyentlər gözləmək lazım. Ümumiyyətlə, bütün göbək yırtıqları doğulandan 2 yaşına qədər izlənilir. 2 yaşından sonra, əgər bağlanmayıb söz-özünə, əməliyyat olunub aradan qaldırılmalıdır. Bu gün icra edəcəyimiz pasiyent 2 yaşının üzərindədir, göbək yırtığı var idi və böyük gözlənilir deyilir. Amma belə deyək də, erkən dövrdə düzgün diaqnostika aparılmayıb. Bu pasiyentdə göbəyin yırtığı deyildir, həm də göbəyin üstündə olan bir defekt idi, aponevroz defekti ki, bu yırtıqlar öz-özünə bağlana bilmir. Və buna görə göbək üstündə olan defekt, həm də ona göbək qarışıbsa, göbək yırtığının bərabərdirsə, onu 6 aydan sonra əməliyyat edib qaldırmaq, aradan qaldırmaq tövsiyə olunmurdu ki, pasiyent gecikmiş şəkildə müraciət eləmişdir, 2 yaşın üzərində idi. Bugün pasiyentə yırtığın ləğv əməliyyatı icra edir. Ortalama əməliyyat 5-10 dəqiqə müddətində çəkir. Heç bir kəsik açmadan kiçicik sadəcə göbək kanalının göbəyin öz xəttləri istiqamətində yarım santı kəsikdən icra olunur. Pasiyentə xüsusi bir reabilitasiya, xüsusi bir qulluq, xüsusi bir yəni evdə qalma hansısa bir hərəkət məhdudiyyətinə ehtiyac yoxdur. Yəni əməliyyatdan sonra həmən öz normal görünüşün, normal həyatını bərpa edir. Risklər yoxdur. Əməliyyat önündə biz bütün hər bir şeyi yoxlayırıq. Ürəyi, qanı, infeksiya, laxtalanma, şəkər, CT analizi, pediatr baxışı, exo kardiograf, kardiolog baxışı. Ola biləsi əks göstərsən, hamısını inkar edirik. Anestezioloq baxış olur. Və ən önəmlisi, dediyim kimi, yəni narkozun çox önəmi var ki, burada hər insan uşağa narkoz verə bilməz. Xüsusi uşaq anestezioloqları və uşaqlarla məşğul olan anestezioloqlarımız buna narkoz verir ki, həmçisi həkimlərindən biz 500 qram, 700 qram, 1 kilo, 200 qram pasiyentləri belə əməliyyat etmişik. Ona görə risklər sıfıra yaxındır. Pasiyent tam anestezini alıb, tam normaldır, tam rahatdır. Sadəcə özümüz baxırıq ki, birdən hansısa bir narahatçılıq baş verərsə, bir ağrılar, hansısa bir belə deyilə, halsızlığı və yaxud bunu nəzərdə saxlamaq üçün ki, gözləyirik, yəni ən azından 5-8 saat palatada nəzarət edirik, sonra evə buraxırıq. Hər həftə bizim mərkəzdə çəp gözlüyün əməliyyatları keçirilir. Adi müştəri daxili və xarici çəp gözlüyüdən əlavə çəp gözlüyün daha gəliz növlərin əməliyyatları keçirilir. Məsələn, var çəp gözlüyün xüsusi sindromları, Duane sindromu, Brown sindromu, yuxarı və aşağı çəp əzəllərin problemləri, var horizontal çəp gözlüyü, vertikal çəp gözlüyü ilə birlikdə. Bundan əlavə müxtəlif növ əzəllərin, iflicdərin əməliyyatları da keçirilir. Məhz bu pasiyent bizə müraciət edəndə biz diaqnoz qoymuşduq, müştəri daxili hissəvi akomodativ çəp gözlük və onunla yanaşı olan mürəkkəb hipermetropik astigmatizm. Valideynlər çəp gözlük başlayan andan nisbətən daha gec yaşlarda uşağı bizə gətirmişdilər, amma hər halda biz müalicəni başladıq eynək taxmaq ilə və uşaqda görməni tam bərpa etdik. Hal-hazırda uşağın görməsi 100%-dır və bu günləri inşallah Allahın köməkliyi ilə cərrahi əməliyyat edəcəyik ki, uşaqda çəp gözlüyü tam aradan götürək. Burada dediyim kimi, müştəri daxili hissəvi akomodativ çəp gözlüyü. Hissəvi akomodativ çəp gözlüyü nə deməkdir? Yəni, uşaq eynək taxanda çəp gözlüyün bir hissəsi gedir, bir hissəsi qalır. Eynək çıxardanda çəp gözlüyü daha da çox artır. Bu çəp gözlüyün növünün ölçüləri daha dəqiq götürülməlidir. 4 ölçü götürülməlidir. Eynəkdə yaxın məsafədə, eynəksiz yaxın məsafədə, uzaqda eynək ilə, uzaqda eynəksiz. Yəni 4 ölçü və adətən bu 4 ölçü fərqli olur və biz xüsusi formaları ilə
ölçünü dəqiq götürürük və bucağı aradan götürürük əməliyyat yolu ilə. Hal-hazırda çəp gözlük əməliyyatındayıq. Uşaqda daxili çəp gözlüyü var. Əməliyyat qurtarmaq üzrədir. Əməliyyatdan öncə çox dəqiq ölçülər götürüldü və əməliyyatın özü müasir usullar ilə aparılır. Əməliyyatdan sonra gözdə ağrı olmur və pasiyent oyanan kimi dərhal gözlər açılır. Gözdə ağrı olmur, qızartı olur, hansı ki təxminən 2 ay ərzində tam çəkilir. Gözdə iz buraxmadan və çəp gözlük tam bərpa olunur. Bugün pasiyent gəlib əməliyyatdan sonra kontrol baxışa, əməliyyatdan bir həftə keçib və müayinə zamanı aşkar edirik ki, bura bax, gözlər tam düzdür, bax bura, bax. Şükür, gözlərimiz tam düzəlib və nəticə bizi çox qani elədi. Şükürlər olsun. Şükür, indi uşağımın gözü çox yaxşıdır. Nərimin həkim, çox sağ ol. Səkkiz yaşında pasiyentdir, hipospadiyadır, distal hipospadiyadır. CD kanalı orqanın ucunda deyil, alt tərəfindədir. Düzdür, gecikmiş mərhələdə müraciət ediblər, amma bugün plastika hazırlaşırıq. CD kanalın həm orqanın ucuna çəkəcək, həm orqanda bu şəkildə əyilmə var ki, 25%-dən çoxdur, əyrilik düzələcək və ən önəmli CD kanalı orqanın ucuna yerləşdirəcək. Bu patologiya el arasında peyğəmbər sünnəti deyirlər, amma əslində, Yəni, elmi dildə hipospadiyadır, yəni CD kanalının anomaliyasıdır. Valideynlər, nənə, baba bəzən peyğəmbəri, peyğəmbəri deyirlər, sevinirlər, amma bu peyğəmbəri dediyimiz hal bir patologiyadır və buna diqqətli, ciddi yanaşmaq lazımdır. Kanalın daha ağır formalarında, yəni aşağıda qaldıqca daha ağırlaşır ki, sonsuzluq və ciddi problemlər yarana bilir. Yüngül formalarda cins aktın zəif olması, orqanda deformasiyalar, əyriliyin olması və psixoloji bir pozğunluq formalaşırdı. Bu da insanın gələcək bir həyat keyfiyyətini pozur. Ona görə hipospadiya qanunu olaraq dünyada göstərilən protokol yaşı 6 ayla 18 ayın arasında ən yaxşı yaş həddi isə 8-12 ay arasıdır. Hipospadiyada elə belə bir əməliyyat deyil, adi sünnət deyil bu. Bu ciddi bir mikroskopik əməliyyatdır. Deməli, hipospadiya ümumiyyətlə əgər düzgün əməliyyat olunmazsa, Təkrarlaya bilir, bəli. Səbəb odur ki, burada elə necə gəldi tikmək lazım deyil. Toxumaların xüsusi quruluşu var, onların istiqamətində, dərinin spongioplastika dediyimiz plastika var ki, selişi qat içəridə olmaqla tikirik, çöldən tikilməlidir və üzəri qat-qat örtülməlidir. Ümumiyyətlə, hipospadiya yenə vurğulayım, silik kanalının anomaliyasıdır. İndi bu pasiyent icra elədiyimizdə Snodgrass metodu ilə uretroplastika icra elədi, hansı ki, artıq dünya Uzun illərdir bu metodla icra olunur, amma bu metodda tez-tez modifikasiya olunur. Biz modifikasiya olunmuş snodqrass icra elədik. Çox estetik və tam anatomik görünüşün bərpa edir və pasiyentlərdə sonradan psixoloji və digər problemlər formalaşmır. Ay əyri qaldı, ay arasındasa bir eybəcərlik yarandı, qətiyyən. Amma yenə dediyim kimi, hipospadiyanı xüsusi ixtisaslaşmış uşaq cərrahı, uşaq uroloqu tərəfindən icra olunmalıdır ki, Digər bir fəsadlar, residivlər, təkrar yaranması və fistular olmasın. Ümumiyyətlə, fistula 2%-dən 30%-ə qədər olur ağırlığından asılı olaraq. Yüngül formalarda duple sonodqras metodikasını icra edirik, hansı ki bu pasiyentə də onu icra elədik, 2 qat qriflə və bu hallarda sızma yəni demək olar ki, heç olmur, yəni çox cüzi hallarda, yəni hələ bizim başımıza gəlməyib. Hipospadiyada çox xəstələrin
bir 50% xəstələrdə sidik kanalı dar olur. Dar olan halda sidiyyət çətin çıxa bilir. Çətin çıxan da qalıq sidik qalır. Yəni sidik kisəsi tam boşala bilmir deyənə sidik kisəsində qalıq qalır və o qalıq artıq geriyə qayıdır. Birinci növbədə qalan sidik həm infeksiyalaşır, ikinci növbədə başlayır refluks verməyə və refluks nefropatiyası yaradır ki, bu da böyrəklərin işləmə funksiyasını pozur. Nəticə itibarilə artıq böyrək sıradan çıxmağa başlayır. Ona görə hipospayda da elə düşünməsinlər ki, bəli, estetikdir. Xeyr, bu ciddi bir orqanik fəsadlar da yarada bilir ki, hansı ki və gecikmiş halda uşağın böyrəyini belə itirə bilər ağır hallarda. Bizə məsələn pasient müraciət edir. Çox kiçik yaşında, 3 aylıqdır, sidiyə heç çıxa bilmir, hipospadiyası var, çox da sidik kanalı dardır və damcı-damcı çıxır. Bir fikir ki, 3 aydır bu sidiyə damcı-damcı gücənə-gücənə çıxır və bu halda əlbəttə ki, böyrəklə sidik kisəsi zədələnəcək. Ona görə valideynlər diqqətli olsun, hipospadiya olan uşaqlar mütləq əməliyyat olası yaşına qədər, yəni erkən dövrdə müraciət olunsa belə, doğulandan bilinsə belə, əməliyyat olası yaş 8-12 aydır ki, bu aya qədər tez-tez uşaq uroloq, uşaq cərrahın konsultasiyasından keçməlidirlər. Əziz izləyicilər, pasientimiz Kərimova Sevil 65 yaşında bizə müraciət etmişdir zəif görmə şikayətləri ilə. İki dənə eynəklərdən istifadə edirdi. Əslində 40 yaşından etibarən biri uzaq görmək üçün, o birisi eynəki yaxın görmək üçün, amma artıq axır aylarda artıq hiss elədi ki, heç eynəklər ilə də tam rahat, normal şəkildə görə bilmir və məhz bu şikayətlər ilə bizə müraciət etdi. Müraciət edəndə müayinə sırasında aşkar olundu ki, pasientimizin sağ gözündə görməsi 10%, sol gözdə görməsi 8% və diaqnoz, katarakta diaqnozu qoyuldu, yəni mirvarisu diaqnozu qoyuldu. Mirvarisu bildiyiniz kimi gözümüzün içində bilurun bulanması deməkdir və yaşa bağlı bu proses baş verir, katarakta əmələ gəlir. Ona görə pasientimizə başa saldıq ki, əməliyyat olunmalıdır, çünki kataraktanın dərman müalicəsi yoxdur. Sevil xanımı əməliyyat etdik, ən müasir üsul ilə, fakoemulsifikasiya üsulu ilə, ultrasəs ilə, lazer ilə 2 mm kəsikdən gözün içinə daxil olaraq lazer ilə bulanmış biluru gözdən xaric etdik və yerinə Amerika istehsalı linzanı implantasiya etdik. Hal-hazırda pasientimizin görməsi 100%-dir və ümumiyyətlə mən müraciət etmək istəyirəm hamıya ki, mirvarisu katarakta vaxtında əməliyyat olunmalıdır ki, kisənin bağlarına təsir göstərməsin, yetişməmiş halında əməliyyat olmalıdır. Çünki yetişəndə, daşdaşanda artıq kisənin bağlarına təsir göstərir və əməliyyat zamanı problemlər yarana bilər. Əslində, Sevil xanım bir qədər gec yaxınlaşmışdı sol gözünə görə, çünki artıq görmə 8%-dir, amma ona baxmayaraq görməmiz 100%-dir hal-hazırda. Mən Kərimova Sevin Hüseyin qızı, 57-li təvəllüdüm, 65 yaşım var. Demək gözüm 40 yaşından bir yana yavaş-yavaş zəifləməyə başlamışdı. Başlamışdım eynək taxmağa. Həm uzaq görənliyim, həm yaxın görənliyim zəifləyirdi. Günü-gündən də zəiflik artırdı. Gözümdə başladı tor əmələmə gəlməyə. Çox pis görürdüm. Özüm dərziyəm. Özünüz də bilirsiniz ki, dərzilərə göz daha çox lazımdır. Mən də ki, müraciət elədim. Nərminə xanımıya. Nərminə xanım mənə müayinə eləyəndən sonra dedi ki, mirvarisuydu. Əməliyyat lazımdır. 65 yaşında çox qorxurdum. Amma şükür ki, əməliyyata girdim. Əzəl bir gözümü elədilər, sonra öbür gözümü. İndi şükür Allaha ki, yaxşıyam. Sağ olsun Nərminə xanım bu cavan yaşı ilə, bu cavan əlləri ilə mənə əməliyyat elədi. O görməməzlikdən məni xilas elədi. Əməliyyat 10 dəqiqə keçir. Ağrısız olur. Ağrı hiss eləmirsən. Qorxmayın əməliyyat olunmaqdan. Mən özüm qorxurdum, amma indi hamıya məsləhət görürəm ki, heç kəs qorxmasın əməliyyatdan. Əməliyyat ağrısızdır. Sağ olsun Nərminə xanım. Buyurun, gəlin Nərminə xanım sizi müalicə eləsin. Müzik
Amerika Oftalmologlar Akademiyasının üzvü, tip üzrə fəlsəfə doktoru, cərrah oftalmolog Nərminə Hacıyeva katarakta, glaukoma, çəp gözlük, keratokonus, eksimer lazer ilə eynəkdən azad olma əməliyyatlarını, göz dibi xəstəliklərini və görmə sinirinin atrofiyası müalicəsini uğurla icra edir. Doktor Nərminə Hacıyeva Amerika, Hindistan, Rusiya, Türkiyədə daxil olmaqla dünyanın müxtəlif ölkələrində oftalmologiya ixtisası üzrə təlimlər keçib, beynəlxalq konferanslarda öz məruzələri və araşdırmalarını təqdim etmişdir. Nərminə Hacıyeva uzun illərdir ki, sizin gözlərinizin sağlamlığının qayğısını çəkir. Salam, hər vaxtınız xeyir olsun. Həkim Sənverilişinə baxırsa canlı yayımlanırıq. Tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Nərminə Hacıyeva studiyamızın həkim qonağıdır. Xoş gördün Nərminə xanım, necəsiniz? Salam İlhamə xanım, çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Həkimlərlə əlaqə saxlamaq istəyənlər varsa, Akademik Zərif Əliyev adına Milli Oftalmologiya Mərkəzinə və Hat Medisin Klinikasına müraciətlərini edə bilər. Toyuq körlüğü, gecə körlüğü əslində biz bunu bilirik, amma el arasında hər kəs toyuq körlüğü deyə adlandırır və gözün başqa genetik xəstəlikləri var ki, onların bugünkü gündə kök hüceyrə ilə müalicəsindən bəhs edilir. Nə dərəcədə doğrudur, mümkündürmü ümumiyyətlə və hansı hallarda bu mümkündür? İstərdim sizi eşidək və ilk növbədə toyuq körlüğünün, yəni gecə körlüğünün nə olduğunu xatırladaq. Kimlərdə həkimin dediyi əlamətlər müşahidə olunursa və ya varsa bu xəstəlik çarəsini tapmağa çalışacaq. Bir daha xoş gördük. Çox sağ olun. Əslində, bugün bir yenilikdən danışırıq. Niyə? Çünki kök hüceyrə müalicəsindən danışırıq. Əslində, bildiyiniz kimi, kök hüceyrə müalicəsi bəzi sahələrdə artıq tətbiq olunur, istifadə olunur. Daha çox kosmetologiyada, oynaq problemlərində və s. Amma gözdə hələ ki, tətbiq olunmayıb, hər halda Azərbaycanda. Yəni, xaricdə tək-tək yerlərdə tətbiq olunur, amma Azərbaycanda tətbiq olunmayıb. Ona görə əslində, mən fəxrlə demək istəyirəm ki, bu müalicəni ilk biz Azərbaycanda, Bakıda tətbiq etdik pasientlərdə və artıq pozitiv nəticələrimiz var. Hansı xəstəliklərdə? Dediyiniz kimi, genetik xəstəliklərdə. Yanınıza salmaq istəyərdim, İlhamə xanım. Yəni, daha öncə dəfələrlə verilişlərdə qeyd etmişdim ki, biz sinir atrofiyasını müalicə edirik, amma qazanılma növlərini yadınızdadırsa və mən dönə-dönə həmişə deyirdim ki, genetik xəstəlikləri müalicə etmirik, çünki gen ilə keçir və bu biraz məni məyus edirdi. Çünki genetik xəstəliklər xüsusən də toyuq körlüğü, pigmentli retinit dediyiniz kimi el arasında bilinən gecə körlüğü, amma elmi dildə pigmentli retinit, retinitis pigmentosa bir neçə adı var və yaxud da torulu qişanın tapetar retinal abiotrofiyası xəstəliyi, məlumatınız olsun ki, bütün göz xəstəliklərdən ən ciddi, ən xoşa gəlməz proqnozu ilə nəticələnən, yəni geri dönməz körlüğü ilə nəticələnən bir xəstəlikdir. Yəni, bütün həkimlər, bütün klinikalar bu xəstəliyin qabağında aciz qalır. Niyə? Çünki genetikdir, geni ilə keçir və bu, yəni, bir neçə vaxt öncə biz də bununla məşğul olmurduq, amma bu biraz bizi düşündürdü. Biz bu sahədə çalışdıq, araşdırdıq və bu kök hüceyrə müalicəsini Azərbaycanda tətbiq etməyə başladıq. Niyə? Çünki əslində bəzi yəni, ölkələrdə bir qrup həkimlər var, həqiqətən bu problem ilə məşğul olurlar. Yəni, mən ona gətirib çıxardıram, biz necə məşğul olmağa başladıq. Və biz onların elmi tədqiqatlarını və bu müalicəni xəstələrdə tətbiq edəndən sonra xəstələrdə nəticələrini araşdırdıq və həqiqətən gördük ki, burada pozitiv nəticələr var və ona görə bu müalicəni belə deyək Bakıya gətirdik və artıq öz pasientlərimizə tətbiq etməyə başlamışıq. Türkiyədə var bir qrup həkim, deməli, Yaponiyada, İtaliyada, Amerikada və çox nadir hallarda mütəxəssislər bu problemlə məşğul olurlar. Ümumiyyətlə, kök hüceyrə nədir? Kök hüceyrə ixtisaslaşmamış körpə hüceyrələrdir bildiyiniz kimi. İxtisaslaşmamış və onları necə əldə edirlər? Göbək bağından, plasentadan, sonra sümük iliyindən, daha sonra yağ toxumasından əldə edirlər. Əlbəttə ki, laboratoriya şəraitində əldə edirlər və hal-hazırda bizim imkanımız var bu kök hüceyrələri əldə edək və pasientlərdə istifadə edək. Deməli, kök hüceyrələrin əslində növləri də fərqlidir. Var embriyonik kök hüceyrələr, biraz daha nadir hallarda istifadə olunan kök hüceyrələrdir. Bir çox ölkələrdə istifadə olunmur, bizdə də istifadə olunmur. Var da yetkin kök hüceyrələr. Yetkin kök hüceyrələrdən mezinhimal kök hüceyrələri biz istifadə edirik. Daha çox istifadə olunan, dediyim kimi, laboratoriyada onları əldə etmək mümkündür. Onların deməli hansı xüsusiyyətləri var və necə onlar kömək edirlər bu xəstəlikdə?
Deməli, onların yüksək proliferasiya xüsusiyyətinə malikdirlər. Daha sonra ixtisaslaşmamış kök hüceyrələr artıq ixtisaslaşdırılmış hüceyrələrə diferensiasiya edilir. Yəni, diferensiyalaşma potensialı var. Daha sonra dokumanın bərpa etmək potensialı var və dokumanın funksiyasını bərpa etmək potensialı var. Bu çox vacibdir, çünki pigmentli retinit olan xəstələrdə bildiyiniz kimi bəli, ana hüceyrə olduğuna görə. Onlar orada distrofik, yəni bu retina distrofiyaya uğrayır. Generativ proseslər gedir, hüceyrələrin məhv olma prosesi gedir. Ona görə il bəyil bu pasiyentlər görmələrini itirirlər. Və bu da ona görə bu xəstəlik çox təhlükəlidir ki, görmə gec, tez bütün xəstələrdə geri dönməz körlüğü ilə nəticələnəcək. Ona görə bu kök hüceyrə müalicəsi çox vacibdir. Daha sonra hansı fəaliyyət mexanizmləri var? Yəni, hüceyrə dəyişdirilməsi mexanizmi var kök hüceyrədə. Bu nə deməkdir? Yəni, sağlam kök hüceyrə sağlam olmayan toxuma hüceyrəsini əvəz edə bilər. Retinitis pigmentosa xəstəliyində ona görə pozitiv effektlər baş verir. Daha sonra qidalanma dəstəyi, yəni böyümə faktorları ifraz etməklə. Başqa hansı mexanizmlər var? Anti-apoptoz mexanizm. Bu nədir? Yəni, kök hüceyrə ətrafdakı olan hüceyrələrin distrofiyasını, degenerasiyasını tənzimləyir, məhv olma prosesini dayandıra bilər. Və immunomodulasiya mexanizmi, əlbəttə ki, yəni immun sistemini tənzimləyir və vəziyyətini yaxşılaşdırır. Hansı xəstəliklərdə, göz xəstəliklərdə istifadə oluna bilər? Buynuz qişanın xəstəliklərində və retinanın dediyim kimi xəstəliklərində. Amma mənim hədəfim, yəni bizim hədəfimiz daha çox retinanın toyuq körlüğü xəstəliyidir. Çünki bu pasiyentlər bizə çox müraciət edirlər. Həm Azərbaycandan, həm xarici ölkələrdən, bildiyiniz kimi xarici ölkələrdən bizə çox müraciət edirlər. Və biz aciz qalırdıq deyə biz həll yolu tapmağa çalışdıq və qərara gəldik ki, bunu pasiyentlərə tətbiq edək. Retinada əslində pigmentli retinitdən əlavə başqa genetik xəstəliklər var. Stargardt xəstəliyi, yəni hətta Stargardt xəstəliyində də istifadə oluna bilər. Daha retinanın sonra, bütün xəstəliklərində istifadə olunur? Bütün yox, amma pigmentli retinit, toyuq körlüğü, Stargardt, daha çox genetik xəstəliklər. Stargardt xəstəliyi pigmentli retinit xəstəlikdən onunla fərqlənir ki, orada makula zədələnir genetik olaraq və o da körlüğü ilə nəticələnir. Türkiyədə çox Stargardt xəstəliyi bu müalicə ilə yəni müalicə ilə sağaltmaq yoxdur burada. Ona da danışacağam. Daha sonra genetik olmayan senil makular distrofiya, yəni yaşa bağlı makulanın problemləri. Bildiyiniz kimi iki növü var, quru və eksudativ. Eksudativ formaları müalicə olunur, amma quru formanın heç müalicəsi yoxdur. Ona görə quru formada kök hüceyrənin müalicəsini istifadə etmək olar və biz hələm istifadə etməmişik, amma yəni istifadə olan mütəxəssislər var və həqiqətən pozitiv nəticə verir. Biz retinitis pigmentosa, yəni mənim hədəfim toyuq körlüğü xəstəliyidir. Bunu harada və necə istifadə edəcəksiniz? Yəni bizdə var mı laboratoriyalar? Var. Ya ona görə çünki kök hüceyrə bizdə o imkan var. Bəli, həssas mövzudur. O barədə biz ona görə araşdırdıq və bu mezenximal kök hüceyrələri hal-hazırda biz əldə edə bilirik. Çox təmiz şəkildə. Müraciət edənlərin də müəyyən bir yaşa bağlı dediyiniz kimi problemləri var. O yaşda insanlardan kök hüceyrəni istədiyimiz sayda ala bilirik. Əslində, burada belə bir məqam var. Gözdə kök hüceyrənin sayı çox olmamalıdır. Məsələn, başqa xəstəliklərdə, kosmetologiyada, sonra oynaqlarda çox tələb olunur. Orada çox tələb olunur. Milyonlarla, 100 milyon, 90 milyon, amma burada 5 milyon hər gözə və lokal olaraq istifadə olunur deyə heç bir yan etkiləri yoxdur. Yəni, göz balaca bir orqandır və onu biz necə tətbiq edirik? Əməliyyatın, yəni orada bir neçə üsul var əslində. Amma daha çox standart necə olur? Pasiyent müraciət etdikdə ki, bəli, mən kök hüceyrə müalicəsini istəyirəm. Birinci əməliyyat edirik. Yəni, əməliyyatın vasitəsilə kök hüceyrələri 5 milyon hər gözə çox azdır əslində. Çünki daha başqa problemlərdə daha çox istifadə olunur və lokal istifadə olunur. Yəni, əməliyyatın vasitəsilə aşağı nahiyyədə, konyuktivada bir kəsik aparmaq ilə suprachoroidal, yəni xoroideyanın üstünə yerləşir və gözün içinə onlar yeridilir. Bu əməliyyat. Əməliyyat özü texniki cəhətdən çox rahat əməliyyatdır.
əslində narkozsuz da oluna bilər və hardasa 20-25 dəqiqə vaxt aparır və hər iki göz eyni anda ola bilər və yaxud da bir göz ola bilər. O pasiyentin istəyindən asılıdır. Və amma bəzi həssas pasiyentlərdə narkoz ilə aparırıq. Doktor, maraqlıdır. İki gözümüz var. Yəni, sağlam gözdən ala bilməliyik o kök hüceyrəni. Genetik xəstəlik hər iki gözdə. Hər iki gözdə. Hər iki gözdə olduğu halda o zaman dediyiniz hissələrdən götürmək lazım. Bəli. Dur deyə biləcəyi bir nöqtəsi var mı onun üçün? Onkoloji risklər və s. Ona görə deyirəm, az istifadə olunmağına görə artıq tədqiqatları biz araşdırdıq və bu pasiyentlər, məsəl üçün, Türkiyədə artıq onlar 10 ildir bunu istifadə edirlər və 10 il ərzində heç bir yan etki, heç bir onkoloji, bəli, heç bir onkoloji xəstəliklər yaranmayıb deyə, yəni bu pozitiv nəticələri nəzərə alaraq biz bunları artıq tətbiq etməyə başlamışıq. Yəni, əslində, Azərbaycanda bu yenilik. Amma dediyim kimi, xaricdə tək-tək yerlərdə bir qrup həkimlər artıq illər ilə bununla məşğul olurlar və həqiqətən heç bir yan etki hər halda onkoloji tərəfdən aşkar olunmayıb, çünki miqdarı çox az istifadə olunur və lokal olaraq istifadə olunur, hansı ki, məhz suprachoroidal retinaya yəni istifadə olunur. Ona görə rahatlıqla yəni istifadə etmək olar. Amma daha sonra... Yəni, müalicənin effektivliyindən danışaq. Yəni, biz bu müalicəni nəyə görə edirik? Ancaq prosesi dayandırmaqdan ötəri. Yəni, ancaq dayandırmaq üçün. Çünki bu pasiyentlər ilbəil bu görmələri itirirlər və yəni, pasiyent görməni itirməsin deyə artıq prosesin dayandırılması böyük bir naliyyətdir. Heç bir inyeksiyalarla, heç bir müalicələrlə, başqa müalicələrlə bunu saxlamaq mümkün deyil. Görmə qabiliyyətinin artması yəni gecikmiş hallarda heç olmur, amma pasiyent vaxtında müraciət etsə, hardasa görməsi yüksək olsa, 50-60% olsa, görmə sahəsi geniş olsa, orada bir qədər yaxşılaşma ola bilər. Niyə? Niyə bu yaxşılaşma baş verir? Çünki deməli, orada retinada məhv olma mərhələdə olan hüceyrələr var və kök hüceyrə müalicəsini tətbiq edəndə həmin o məhv olma mərhələdə olan hüceyrələr qayda bərpa oluna bilər və onların hesabına görmə itiliyi bir qədər çoxala bilər və görmə sahəsi bir qədər genələ bilər. Ondan sonra pasiyent özünü daha rahat hiss edir. Və ona görə pasiyentlər vaxtında müraciət etdikdə, yəni ilk mərhələlərdə, həmin o mərhələdə olan hüceyrələrin sayı daha çox olur və daha çox hüceyrə sayı qayıda bilər və əlbəttə ki, daha yaxşı görmə olar, əldə edə bilərlər. Kök hüceyrə müalicəsi heç zaman, heç vaxt bu yəni, xəstəliyi gözündən yəni, apara bilməz. Yəni, kök hüceyrə müalicə edim, xəstəliyim geçsin, elə bir şey mümkün deyil. Çünki genetikdir, gen ilə keçib. Amma dayandırmaq dediyim kimi artıq böyük bir nailiyyətdir və bunu həqiqətən buna biz nail ola bilərik. Amma yəni, biraz burada müalicə uzun sürür. Yəni, pasiyent həmişə kontrolun altında olmalıdır. Niyə? Bizim öz müalicəmiz qazanılma optik sinir atrofiyasını biz müalicə etdikdə bir dəfə müalicə edirik və bu kifayət edir. Amma burada elə deyil. Genetikdir deyə daim xəstə gəlməlidir kontrollara. Hətta onu deyim ki, əməliyyatdan sonra PRP müalicəsi ilə davam edirik. PRP müalicəsi bildiyiniz plazma terapiya müalicəsidir. Plazma terapiya platelet rich plazma, yəni trombositlərlə zəngin plazma. Əməliyyatını etdik, daha sonra bu əməliyyatın gücünü saxlamaq üçün 3 ay ərzində hər ay deməli, plazma terapiya aparılmağı məsləhətdir. PRP əslində çox geniş istifadə olunur, bildiyiniz kimi, başqa sahələrdə. Amma gözdə yenə də ilk dəfə biz yəni, istifadə etdik, bəli, tətbiq etdik. Çünki yanaşı birlikdə yəni, bu müalicələr getməlidir, əməliyyat ilə birlikdə olmalıdır. Və onu da araşdırdıq və həqiqətən məlumatlar var ki, eksperimental və klinik tədqiqatlar göstərdi ki, PRP plazma terapiya retinada degenerasiyanı və hüceyrə ölümünü əhəmiyyətli dərəcədə azalda bilər. Çünki trombositlərlə zəngin plazma həmin retinanın regenerasiyasını təmin edir.
və pigmentli retinit olan pasiyentlərdə bu çox vacib rol oynayır. Ona görə yəni əməliyyat, daha sonra PRP müalicələr və belə yəni pasiyent daim bu müalicə üçün müraciət etməlidir ki, görməni itirməsin. Təşəkkür edirəm doktor. Bəhs etdiyimiz mövzu çox mürəkkəbdir. Səvə-səvə də dinlədim. Reklamlara ayrılaq, çünki sizə yönəldəcək bir çox suallarım var. Diqqətiniz ATV kanalında olsun. Amerika Oftalmoloqlar Akademiyasının üzvü tibb üzrə fəlsəfə doktoru cərrah oftalmoloq Nərminə Hacıyeva katarakta, glaukoma, çəp gözlük, keratokonus, eksimer lazer ilə eynəkdən azad olma əməliyyatlarını, göz dibi xəstəliklərinə və görmə sinirinin atrofiyası müalicəsini uğurla icra edir. Doktor Nərminə Hacıyeva Amerika, Hindistan, Rusiya, Türkiyədə daxil olmaqla dünyanın müxtəlif ölkələrində oftalmologiya ixtisası üzrə təlimlər keçib, beynəlxalq konfranslarda öz məruzələri və araşdırmalarını təqdim etmişdir. Nərminə Hacıyeva uzun illərdir ki, sizin gözlərinizin sağlamlığının qayğısını çəkir. Efirimiz davam edir, canlı yayımlanırıq. Tibb üzrə fəlsəfə doktoru cərrah oftalmoloq Nərminə Hacıyeva studiyamızın həkim qonağıdır. Akademik Zərif Əliyev adına Milli Oftalmologiya Mərkəzi və Hat Medicine Klinikasına müraciətlərinizi edə bilərsiniz. Yenicə qoşulan tamaşaçıların da nəzərinə çatdırım, toyuq körlüğü və gözün başqa genetik xəstəliklərində kök hüceyrənin effektiv müalicəsindən danışırıq. Əlbəttə, indi Nərminə xanım xatırladı, özləri hal-hazırda heç ümumiyyətlə bu proseduru icra etməmişsiniz. Etmişsiniz, effektini də görmüşsünüz. Uğurlu nəticələrimiz digər genetik, var. Gözün genetik xəstəlikləri var ki, ətraflı xəstə, pasiyent yəni müayinə olunmalıdır. Çünki hər kəsə uyğun deyil bu müalicə proseduru. Doktor, bir sual verim sizə. Məsəl üçün, biz deyirik ki, optik sinirin atrofiyası və s. Belə olan hallarda dediniz ki, heç bir effekti olmaz. Yəni, bu qazanılmış bir problemdirsə, hardasa müəyyən dərəcədə var olan problemi olduğu yerdə saxlaya bilirik. Patologiyanın irəliləməsini qarşına ala bilirik. Amma anadan gəlmədirsə, yanlış mı anladıq? Qazanılma növləri və genetik növlərində müalicəni tam fərqli edirik. Qazanılma növlərin optik sinir atrofiyasını artıq illərdir biz müalicə edirik. Kök hüceyrələri ilə deyil, öz xüsusi üsulumuz ilə yadınızdadır. Biz yəni yaxma götürürük, yaxmaya əsasən antibakterial dərmanlar hazırlayırıq çox az deməli, dozalarda. Xüsusən bu xəstəyə, bu pasiyentə seçilmiş dozalar, antibakterial dərmanlar hansılar ki, qazanılma növlərini dayandırır və hətta görməni yaxşılaşdırır. Orada əlbəttə ki, proqnoz daha yaxşıdır, daha çünki genetik deyil. Bunu biz artıq illərdir edirik və çox gözəl, uğurlu nəticələrimiz var. Niyə biz kök hüceyrə müalicəsini başladıq etməyə? Çünki bugünə qədər, yəni bu ildən öncə genetik xəstəlikləri heç müalicə etmədik. Genetik xəstəlik ilə gəl, niyə məhz toyuq körlüyü, yəni gecə körlüyü? Çünki bu xəstələr hədsiz çoxdur bizdə. Hədsiz çoxdur bizdə və başqa ölkələrdə. Həqiqətən çoxdur. Hər həftə biz bu pasiyentlər ilə rastlaşırıq. Çünki nigah, qohum nigahlarda daha çox rast gəlinir. Bizdə də bildiyiniz kimi qohum nigahlar çoxdur, hədsiz çoxdur. Gəlirlər gecə körlüğü. Nə edim? Axı, eşitmişik siz sinir atrofiyasını müalicə edirsiniz. Bəli, edirik, amma genetik növləri deyil. Mən dönə-dönə bunu deyirdim. Yəni, sizdə də, verilişdə də deyirdim. Genetik növlərini müalicə etmirik. Yəni, biz aciz qalırdı həqiqətən. Çünki bizim öz şəxsi müalicəmiz qazanılma növlərinə aid olan heç bir yəni, effekt göstərməzdir. Çünki bu gen ilə keçən bir xəstəlikdir. Biz onu müalicə etmədik. Amma bizim bir çox pasiyentlərimiz, yəni gəlirlər, biz nə tövsiyə edirdik? Yəni müayinə edirdik, bəli. Tövsiyə edirdik qara açkilər, yəni gün açkilərdən istifadə edin. Hələ də tövsiyə edirik gün eynəklərdən istifadə edin. Çünki nə qədər işıq az düşsə retinaya, bir o qədər siz görmənizi, yəni görmənin illərini uzada bilərsiniz. Bu çox vacibdir. İndi də buna riayət etsinlər. Bəzi qidalandırıcı, vitaminlər falan bəli yazırdıq, amma bu yenə də yəni dayandırmırdı, xeyr effekt vermirdi. Ona görə bəzi pasiyentlərimiz oldu, hansılar ki, bu kök hüceyrə müalicəsini tətbiq etdilər xarici ölkələrdə. Dediyim kimi, tək-tək mütəxəssislər məşğul olurlar bu ilə. Çünki bu ayrı bir mövzudur. Oftalmologiyanın bir sahəsidir. Yəni, hər kəs bununla, buna vaxt sərf eləmək istəmir, belə deyək. Əlbəttə, xəstə gələcək, müayinə olunacaq. Ətraflı müayinədən sonra diaqnoz qoyacaqsınız və ona uyğun, biraz öncə dediyiniz kök hüceyrə və ya PRP müalicəsi başlana bilər. Və yox, birlikdə. İkisi birlikdə. Bəli, bəli. Amma birlikdə. Elə xəstələr var ki, onlara uyğun deyil. Kimlər də onlar? Demək kimlərə olar elə xəstə. Daha doğrusu. Bir siz, lokal istifadə olunduğuna görə,
Və kök hücrələrin sayı az olduğuna görə burada yəni əks göstərişlər belə yoxdur. Yəni uyğun olmayan xəstə demək olar yoxdur. Yəni hər xəstəyə demək olar tətbiq etmək olar. Yəni qanında bir problemi varsa, onkoloji xəstədirsə, laxtalanma problemi nəzərdə tutulmasa, onda PRP etməlik. Hə, PRP etmək. Onu deyirəm, yəni yenə də. Bəli, bəli. PRP o hər ay bu tək PRP kömək etməsi. Hüceyrəni yəni, amma köçürürük. PRP hüceyrə deyil. Yəni bəzi pasiyentlər. Yox, bildim. Hüceyrəni köçürürük. Dediniz axı ikisini bir yerdə eləyirik. O zaman daha PRP... sonra 3 ay ərzində ayda bir dəfə PRP-yə gəlsə məsləhətdir. Kök hüceyrəni niyə lokal yerləşdirir? Qanla verə bilmərik? Yox, o qanla yəni o effekti az olar. Çünki o qan o retinaya çatana qədər o burdan yeritdin kök hüceyrələri, yəni o retinaya çatması nə qədər hüceyrə retinaya çatacaq o bilinmir. Amma burada çatmaya lokal olaraq skleradır gözümüzün ağ hissəsi. Daha sonra xariyedeyadır. Xariyedeya damarlı qişamız. Damarlı qişadan sonra iç qişa retinadır. Biz bu iç qişaya retina yeritməliyik. Ona görə sklerada, üst qişada, ağ qişada, aşağı hissədə bir flap yaradıb. Flap yaradanda artıq altdan xoreideya, damarlı qişa yəni üzə çıxır, belə deyək. Həmən damarlı qişanın üstünə damarları ilə retinaya yeridilir, başa düşürsüz? Çünki damarlı qişa... O damarların qişası... öz ətrafında ana hüceyrələr yoxdur, kök hüceyrələr. Kök hüceyrə... Oradan götürmək yerindən... Yox, o mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Onlar məhz laboratoriyada yetişdirilməlidir. Özdə 5 milyon, bu az bir miqdar deyil ki, deyək ki, götürək və öz hüceyrəsini daxil edək. Bu, ümumiyyətlə, tədqiq olunmur dünyada. Nə qədər müddət sonra effektini göstərir? Bu, uzun bir prosesdir. Məsələn, bir il. Pasiyent, bəli, bu, uzun bir prosesdir. Pasiyent bir çox müayinələrdən keçməlidir. Bir var, sadəcə gəldi müayinəyə, yəni kök hüceyrə müalicəsini istəmir. Rutin aparatlardan keçirdirik, beləliklə iş bitir. Yox, əgər konkret kök hüceyrə müalicəsini istəyir, orada daha dərin, daha yəni, bir çox aparatlardan keçməlidir. Hansılar? OCT müayinəsi. Yəni, belə sadə dildə biz deyirik retinanın göz dibinin MRT-si. Görmənin sahəsi. Görmə itiliyindən başqa, göstəricidən başqa, daha sonra ERG və ZVP müayinələri var. Onlar hansı müayinələrdir? Yəni potensialları sinir necə işləyir, göstərir. Onları, daha sonra yəni bir çox müayinələr var. Hətta belə bir aparatı var, onu biz əldə etmək istəyirik, onu xaricdə görmüşdüm. Elə xəstə var, gec gəlib, yalnız işıq duyğusu var. İnanırsınız ki, hətta belə xəstələrdə bu müalicəni edirdilər. Çünki onlar üçün o işıq hər şeydir. Onlar qorxurlar o işığı itirməyə. O işığı duyan xəstə, duyan pasiyent heç bir müayinələr ilə artıq müayinə oluna bilməz. Nə görmə itiliyi var, nə görmə sahəsi var, nə heç bir aparat normal yəni normal göstəricilər vermir. Çünki pasiyent artıq heç nə görmür. Ancaq işıq. Var belə aparat, işıq intensivliyini desibeldə yoxluyur ki, müalicənin effektivliyini biz görək. Hüceyrə yəni, də yoxlanışdan keçir o zaman. Bəli, deməli, pasiyent yəni, müalicədən qabaq və müalicədən sonra mütləq bu aparatlardan keçməlidir ki, biz də görək, pasiyentə də nümayiş etdirək ki, həqiqətən bu xəstəlik dayandı, yoxsa yenə də ilə xəstə yoxlanışdır. Hüceyrə necə? Hüceyrənin sağlam olması effekt verə biləcəyi belə bir müayinələr? Sağlam olmasa siz nəyə nəzər tutur? Əlbəttə yəni, ki, aldığım hüceyrə sağlamdır. Aldığım hüceyrə əlbəttə ki, sağlam şəkildə olmalıdır. Onu necə təyin edəcəksiniz? Onu laboratoriyaya biz ancaq güvənirik. Əlbəttə ki, nə qədər sağlam olsa... Həqiqətən prosedur uzun, uzun, çox uzun bir prosedurdur. Və dediyim kimi, bizim öz o qazanılma optik sinir atrofiyasının olan xəstələr bir dəfə müalicə edirik, iş bitdi. Amma burada elə deyil. Yəni, ömrün axırına qədər kontrollar, aparatlar, kök hüceyrə müalicəsi, hətta kök hüceyrə müalicəsi əməliyyatdan sonra yenə tətbiq oluna bilər. 6 aydan sonra, 1 ildən sonra. Amma artıq əməliyyatın vasitəsilə deyil. Retrobulbar, çox dərinə, inyeksiyaların vasitəsilə. Yəni, deməli, burada gözün aşağı hissəsinə tətbiq edirik deyə təkrar-təkrar əməliyyat etmirik. PRP-dən danışmıram. Yəni, yenə də mezenximal təkrar kök hüceyrə lazımdır. Bir ildən sonra, iki ildən sonra xəstəliyi yenə də irəliləmək istəyir. Ona görə artıq ikinci dəfə doz, üçüncü dəfə doz, təkrar-təkrar dozlar əməliyyatın vasitəsilə deyil, retrobulbar inyeksiyaların vasitəsilə deməli, gözün daxilinə yeridilir. Yəni, bu dayanmır.
daim olunmalıdır. Əgər patient istəyirsə... Doktor, immun sisteminə hər hansı mənfi təsir ola bilərmi alınması və təkrar verilməsi? İndi öz kökü ceyrəmdə aydın məsələdir, tutaq ki, sümüyiliyindən alındı, pi hücrəsinə və s. Yəni, immun sisteminə nə dərəcədə təsir göstərə bilər? Mən yenə də deyirəm, biz ona görə araşdırdıq bu məsələni. Və immun sistemində heç bir problem olmadı. Çünki yenə də deyirəm, hüceyrələrin sayı çox az olduğuna görə və lokal istifadə olduğuna görə heç bir yan etkilər, yəni bu prosedurlardan sonra pasientlərdə olmayıb. Ona görə yəni bunu gözdə istifadə etməsi həqiqətən dəyər bu pasientlərdə. Çünki onlarda başqa çıxış yolu yoxdur həqiqətən. Amma orada bizdə də yəni pasientlər hiss eləyir deyə nəticəni yenə təkrar-təkrar gəlir. Yəni yenə də istəyir, yəni effektini görür deyə istəyir. Effektini hər halda az da olsa dərhal bir həftə, 2 həftə sonra göstərməyə başlayır. Çünki adı üzərində də hüceyrə olə yerləşən kimi başlayır. Bir ay sonra, 2 ay sonra belə. Yox, tam effektini demirəm, amma haradasa bir dəyişiklik olduğunu, xəstə fərqinə varırmı bir həftə sonra, 2 həftə sonra? 2 həftə sonra da olmasa, 3-4 həftə sonra fərqinə varır. Yəni bir ay. Bəli, bir ay. Nəzarət. Bir ay. Yaş limiti var? Yox. Yaş limiti yoxdur. Uşaqlarda haradasa 6-7 yaşından sonra, amma yaşlı pasientlər üçün yaş limiti yoxdur. Yəni hər yaşda etmək olar. Yenə də dediyim kimi, əslində narkozsuz ilə aparıla bilər. Çünki texniki cəhətdən çox rahat bir əməliyyatdır. Hər halda bizim əlimizdə 25 dəqiqə sürür bir göz və yaxud da iki göz ola bilər. Amma o pasientdən asılıdır. Yəni, əgər narkoz alırsa, əlbəttə ki, iki göz olunsa daha yaxşıdır. Amma bəzi pasientlər fikirləşirlər ki, bir gözü eləyim, effektinə baxım. Və əgər xoşuma gəlsə, o birisi gözünü də etdirərim. Yəni, bu şəkildə də etmək olar bir göz, daha sonra ikinci göz. Yəni, harada zədələnən bir hüceyrə varsa, hansı toxumada, deyək ki, indi bugünkü gündə gözdən danışırıqsa, ora kök hüceyrə yerləşdirdiyimizdə o ətraf toxumalarda olan hüceyrələrə dönüşə bilir. Yəni, eyni ilə də bölünür, böyüyür və s. Yəni, dur deyə biləcəyi yeri bilir, həmin o hüceyrənin funksiyasını yerinə yetirə bilir. Bəli. Və hər halda qalıcı olar da o. Qalıcı olur, əgər təkrar-təkrar yenə də... Yeniləyə bilirmi özünü? Bəli, yəni bu müalicənin biraz... Yəni, bu müalicə belədir ki, daim etməlisiniz. Yəni, etməyəcəksinizsə, heç birinci dəfə daim dediyimizdə nə qədər? İldə bir dəfə, 2 dəfə? Ömrün axırına qədər. Bəli, bəli, birinci dəfə əməliyyat etdik, daha sonra hər ay gəldi, 3 ay nəzarət etdik, daha sonra pasienti buraxırıq və... Xəstənin durumundan asılı olaraq, çünki elə xəstə var, ağır xəstədir, biraz daha tez çağırırıq. Elə xəstə var, vaxtında gəlir, biraz daha gec vaxtlarda kontrollarını çağırırıq. Amma yenə də gələcək, ildə bir dəfə ən azından gələcək. Mezenximal kök hüceyrələri yeritməklə, PRP ilə, müalicə etmək ilə bunu etmək lazımdır. Doktor, biz sağolaşmalıyıq. Bir daha qısaca kimlər müraciət eləsin kök hüceyrə müalicəsinə, onları sadalayaq, indi dinləyirlər bizi. Bizim əsas hədəfimiz gecə körlüğüydü. Pigmentli retinit, dediyim kimi bir çox ad var. Torlu qişanın tapetoretinal abiotrofiyası, retinitis pigmentoza ilə olan xəstələrdir. Amma biz hal-hazırda məhz bu pasientlər ilə işləyirik. Amma bu müalicəni başqa genetik xəstəliklərdə də tətbiq etmək olar. Ştargard xəstəliyində və genetik olmayan senil makulyar distrofiyada, xüsusən də quru formada çox gözəl nəticələr verir. Amma hədəfimiz yenə də gecə toyuq körlüğüdür. Çünki, dediyim kimi, çox ciddi xəstəlikdir. Pasient tamamilə 100% görməni itirəcək. Bir nəfər də görmə qalan pasient olmur. Hamısı itirir gecdəyiz. Kim daha gənc yaşlandı, kim daha... Toyuq körlüğü olanda. Toyuq körlüğü. Elə xəstələr var, çox sürətlə itirir və bu xəstəlik, mən sizə deyim, deməli, daha gənc yaşlarda özünü büruzə verəndə daha tez pasient görməsini itirir. Və ona görə bu çox vacibdir. Uşaqlar varsa gətirin, yəni bu müalicə ilə biz sizə kömək edə bilərik. Yəni də irsin ötürülən bir çox patologiyalar var ki, onlarla yanaşı da müşahidə oluna bilər. Yəni, əvvəllər bunun müalicəsi yox kimi qələmə alınırdısa, zamanla hər kəs öz həyatı ilə barışırdı. Amma bugünkü gündə kök hüceyrə ilə dayandıra biliriksə, sağaltma deyil, yəni var olan görməni qoruya biliriksə, çünki hər zaman həkim müayinə eləyəndə deyirdi, səndə irsi xarakteri, daşının toyuq körlüğü var, gecə körlüğü var, adaptasiya ola bilmirsən, gecə görə bilmirsən. Vaxtında müraciət etdikdə. Vaxtında müraciət edin. Ona görə
Bu aslında sevindirici bir haldır. Doktor teşekkür ederim ama bu mövzuya bir daha dönek zahmet olmasa. Çünkü çok mürekkep ve maraqlı mövzudur. Tibb üzrə fəlsəfə doktoru cərrah oftalmoloq Nərminə Hacıyeva studiyamızın həkim qonağıydı. Akademik Zərif Əliyev adına Milli Oftalmologiya Mərkəzi və Hat Medisin Klinikasında fəaliyyət göstərir. Devam edir. Nəzərinizə çatdırım studiyamızın həkim qonağı osteopat reumatoloq Əli Əlizadədir. Əli doktor xoş gördük. Xoş gördük. Studiyamıza xoş gəlmisiniz. Əli həkimdən əlaqə saxlamaq istəyənlər varsa MyaMed klinikasında yerləşən Vertex reumatologiya və osteopatiya mərkəzinə müraciət edə bilər. Artrozlara toxunacaq yenə. Hansı səbəblərdən yarandığını və kimlərdə daha çox, daha sıx görüldüyünü, kimlər risk altındadır sualının da cavabını sizdən eşitmək istəyəcəm. Buyurun, tamaşaçıların da sualı varsa canlı efir vasitəsilə bizə qoşula bilər. Hansı əlamətlər də artrozun varlığından xəbər verir? Skeletimiz də burdadır. Bəli, bu artroz məsələsi o qədər aktual məsələdir ki, əvvəla qeyd edeyim ki, artroz bu postsovet məkanında artroz adlanır, dünyanın hər yerində bu xəstəliyin adı. Osteoartrit xəstəliyidir. Osteoartrit xəstəliyi bütün oynaqlarda olması mümkündür. Amma bu o qədər aktual məsələdir, o qədər geniş yayılmış məsələdir ki, buna dəfələrlə yanaşma, dəfələrlə yanaşma tərzi, fərqli tərzdə yanaşma, dəfələrlə təkrarlamalar baxmayaraq, eyni nüanslara insanlar arasında rast gəlinir. Yenə də bu maarifləndirici verilişlərə baxmayan insanlar daha çox bu işlərə belə yanlış addımlara əl atırlar. Yanlış addımlar nədir? Artroz zamanı, osteoartrit zamanı tək ağrının kəsilməsi məsələsi. İndi mən onun baş vermə səbəbləri haqqında danışanda niyə əvvəlcə bunu qeyd edəcəm, deyəcəm, anlaşılacaq. Yəni, elə ağrılar var ki, ağrı ümumiyyətlə geniş bir məfhumdur. Amma elə ağrılar var ki, dərhal onun kəsilməsi prosesin gedişinin çox zərərinədir. Çox zərər vurur. İnsan özü öz orqanizminə zərər verir. Çünki elə xəstəliklər var ki, onların spesifik əlamətləri var. Bu da məhz oynaq xəstəliklərinin spesifik əlamətidir. Bəli. Biz onu dərk eləmirik. Onu, o spesifik əməliyyatı da əlaməti siz aradan qaldırdıqda o proses gedir. Gedir və gün bə gün, il bə il ağırlaşır. Patologiya irəliyir. Bəli. Və osteoartrit və yaxud da başqa sözlə desək, artroz nədir? Bütün oynaqlarda baş verə biləcək qığırdaq deformasiyasıdır. Yəni, oynağın hamarlığının zəifləməsi, pozulması və yaxud da ki, zədələnməsi və yaxud bu və ya digər şəkildə ətraf bağ, əzələ bağ aparatının zəifləməsi. Bunların hamısı oynaq nahiyyəsində osteoartritə və yaxud başqa sözlə desək, artroza səbəb olacaq amillərdir. Bunların digər xəstəliklərindən əlaqələri də var. Məsələn, yaşla əlaqədar artrozların əmələ gəlməsi, hansı ki, 45 yaşın üzərində olan xəstələrdə insanlarda daha tez-tez rast gəlinir. Keçirilmiş infeksiyon xəstəliklərdir, ondan sonra hansısa bir autoimmun xəstəliklərdir, onların sonrası baş verən deformasiyalar və yaxud da ki, hormonal balansın, disbalans fonunda baş verən qığırdağın çox istifadəsi. Çox istifadəsi deməyək, biraz qərəzli istifadəsi, sanki ziyan vuracaq dərəcədə istifadəsi. Elədir də, artıq çəkisi olan çox istifadə etmiş olurdu. Bəli, burada iki proses baş verir artıq çəki məsələsində. Hər bir oynağın ətraf əzəlləri var və o əzəllərində götürə biləcəyi yük var. Oynağın götürə biləcəyi yük bütün insanlarda, kişilərdə bir cürdür, qadınlarda da bir cürdür. Bu, hansı işləməsindən sonra
olaraq dəyişmir demək olar ki. Amma bağ aparatı, əzəl aparatındakı yük götürmə qabiliyyəti dəyişir. İdmanla məşğul olan insan, çox hərəkət edən insanlarda biraz daha dözümlü olur əzələlər, oynaqlar əzələlərin hesabına dözümlü olur. Artıq yük götürə bilir. Məsələn, eyni işi iki nəfər görür, birində oynaq zədələnir, digərində zədələnmir. Niyə? Çünki birinin bağ aparatı, əzələ aparatı daha güclüdür, oynağı möhkəm saxlaya bilir, digərində əzələ aparatı zəifdir, yükün daha çox hissəsi düşür oynağın üzərinə. Normal halda, mən bunu həmişə qeyd eləmişəm, normal halda yükün 50%-ni təxminən əzələlər öz üzərinə götürməlidir, 50%-i oynağın üzərinə düşməlidir. Amma o əzələsi zəif olan insanlarda biraz da artıq yük qabiliyyətini itirmiş insanda bir ağır yük qaldırdı və yaxud da ki, artıq yerimək qəflətən qonşusuna umudu olub bir 10 kilometr, 5 kilometr yerimək fikrinə düşdüsə, Bu zaman əzələ yorulur, əzələ yorulan zaman yükü qaldır, saxlaya bilmir və buraxır. Buraxan zaman oynağa daha ağır yük düşür. Bu da deformasiyanın sürətlənməsinə və ağırlaşmasına gətirib çıxaran amillərdir. Yaşlı şəxslərdə də daha az hərəkət etdikləri üçün, yaşlı şəxs deməyək, çəkisi ağır olan şəxslərdə. Artıq çəki zamanı insanlar daha az hərəkət edir. Daha az hərəkət edən insanlarda əzələ daha zəif olur. Və artıq çəki oynağın deformasiyasına bu yüzdən səbəb olur. Yəni, birbaşa artıq çəki səbəbindən deyil, artıq çəkidə də insanların hansının əzələlərində daha möhkəm bir möhkəmlik varsa, idmanla məşğul olursa, elastiklik varsa, onlarda zədələnmə ehtimalı o qədər yüksək olmur. Amma kimdə həm ağır çəki var, həm hərəkətsiz həyat tərzi sürür, Məsələn, yüzlərlə, minlərlə insan mən tanıyıram ki, artıq çəki elə gördüyü iş ancaq evdə divanda oturmaqdır. Oturanda da elə olanda qığırdaqlarda onu gətir, bunu apar. Hə, qəflətən harasa getmək lazım olanda ki, bir qadınlarda daha çox hobbi olur, bir dükan bazar gəzmək, nə bilim, harasa getmək. Bu nə dərəcədə doğru bir fikirdir? Doğru həyat tərzi deyil. İnsan... Yox, o nə dərəcədə doğru fikirdir? Hansı? Yəni, siz deyirsiniz ki, insan var ki, artıq çəkisi var, qığırdaqları tam degenerasiya olur, yəni israfdadır. Yenə eyni yaşda, eyni çəkidə insan var, amma çox az hərəkət edir deyə qığırdaqları sağlamdır. Yox. Az hərəkət edənlərdə tez zədələnir. O hansı insan ki, artıq çəkisi var, bütün gün divandan qalxmır, orada qığırdaq ya zədələnib, ya da zədələnmə ehtimalı çox yüksəkdir. Hansı insan ki, artıq çəkisinə baxmayaraq aktif Artıq çəki özü metabolik problem demək Metabolik problemdir. O, onsuz da yerisə də, yerimesə də orada degenerativ dəyişir. Yox, indi məsəl üçün elə insan var ki, heç tərpənmir də, oynaqlarında hələ ağrı da yoxdur. Amma tərpənən kimi ağrıyacaq. Amma tam hərəkətsiz insan da yoxdur. Patologiya orada var, tərpənir ağrı hissir. Biz ağrıdan danışmırıq axı, oynaqlarda olan artrozdan danışırıq. Oynaqlarda deformasiya. Bilirsiniz necə, bir çox insanlar var ki, yoxlayanda artıq üçüncü dərəcə deformasiya gəlib çatıb, amma hələ indi başlayıb ağırmağa. Niyə? O az hərəkətin hesabına. Yüklənmə verməyib. Bax, bu günlərdə bir dənə xəstə, bir dənə də bu günlərdə elə bir xəstə qəbuləmişim. Üçüncü dərəcə deformasiyada artıq, dördüncü dərəcə son dərəcədir. Amma deyir ki, iki aydır mən ağrıyırım, iki aydan əvvəl ağrımırdım. Bu iki şeylə əsaslanır. Ya heç ümumiyyətlə hərəkətsiz insan olub, artrozlarda belə bir şey vardır. İnsan oturub dursa, tərpənmirsə, ağrı yoxdur. Hərəkət edən zaman ağrı baş verir. Ya hərəkət edəmir. Və yaxud da ki, üçüncü dərəcəyə çatana qədər periodik olaraq ağrı kəsicilərdən istifadə edir. Ağrı kəsicilərdən istifadə edəndə belə bir xüsusiyyət var. Çəkisindən asılı olmayaraq. Əvvəlcə bir ağrı kəsici dərman preparatı qəbul edir, 2-3 gün xəstə ağrımır. Sonra yavaş-yavaş, bir az ağırlaşdıqca artıq hər gün dərman qəbullənmək məcburiyyətində qalır. Bir azdan sonra artıq gündə 2 dəfə qəbullənmək məcburiyyətində qalır. Sonra elə bir hal gəlir çatır ki, o qədər ağırlaşır ki, bugünkü xəstə kimi. Xəstədə artıq heç bir ağrı kəsici dərman onun ağrısının ötəsindən gələ bilmir. Gəlir deyir, ilincə başlamışam ağrımağa. Burada bu nüans da var ki, məsəl üçün, xəstə... Öz xəstəliyinə adət edib, illərdə ağrı kəsicilərlə yaşayır, indi artıq ağrı kəsicilər onun ötəsindən gələ bilməyəndə artıq xəstəliyinə şikayət edir ki, mən indi başlamışam ağrımağa. Amma yoxlayanda müayənə zamanı məlum olur ki, bu ən azı 3-5 ildir xəstədir. Sadəcə olaraq, öz xəstəliyi asasda inkişaf elədiyinə görə, ağrı kəsici dərman preparatlarından istifadə edir və normal həyatına davam edir. Bu da nəyə gətirir? İnsan... Deformasiya baş verdisə, deformasiya baş verən zaman, qığırdağın zədələnməsi zamanı, əgər ağrı varsa, insan başlayır axsamağa. Bir ayağın üstlərinə çox çıxır, birinə az. Xəstədə qeyri-adekvat fiziki yüklənmə baş verir və axsayan zaman digər oynağını, ağırlığını daha çox salır. Xəstənin əgər çəkisi artıqdırsa,
Bu zaman ilkin zədələnmiş oynaq deyil, digər sağlam oynaqda zədələnmə daha sürətlə başlayır getməyə. Çünki ağırlıq mərkəzini salır sağlam oynağın üzərinə. Artıq çəkidə deformasiyanı daha da sürətləndirir və bura metabolik dəyişiklikləri də biraz əlavə eləsək ki, metabolik dəyişiklik nəticəsində, hormonal disbalans nəticəsində çəki artır və yaxud ya şəkəri var, ya qalxana bənzər vəzdə problem var, çəki artır. Disbalans baş verir, metabolik pozğunluq nəticəsində onsuz da qığırdağın deformasiyası sürətlənir, heç artıq çəkisi olmasa belə. Çünki artrozun əmələ gəlmə səbəblərindən biri də qadınlar arasında niyə çox rast gəlinir artroz xəstəlikləri, osteoartritlər? Əsasən menopauzdan sonra və menopauzdan əvvəl də ola bilir, hormonal balansda ya qalxana bənzər vəzdə problem olur, ya şəkərdə problem olur. Bu metabolik pozğunluq nəticəsində deformasiya sürətlənir, bütün oynaqlarda sürətlənir. Amma dizdə diz oynaqlarında və bu çanaq oynağında niyə daha çox rast gəlinir? Çünki bütün ağırlıq daha çox oynağa düşür. Daha çox yükə məruz qalan oynaq diz oynağı və bu çanaq oynağıdır. Birinci yerdə diz oynağıdır, ikinci yerdə bu çanaq oynağı. Və oynaq səthi də çox böyük olduğuna görə, indi məsələn kimsə alına gələ bilər ki, ayaqlarda da qığırdaq var, onlar da ağırlığa məruz qalır. Amma orada qığırdaq səthləri çox kiçikdir və oynaqların sayı çoxdur. Ona görə də orada zədələnmə ehtimalı biraz az olur diz oynağına nisbətən. Diz oynağı çox böyük oynaq səthidir və müdafiəsi də zəifdir. Bir neçə oynaq yük vətər... də ora çox az düşür axı. Hər bir oynaq yüklənə. Bəli, buradakı sümüklər arasında, bəli, oynaqlar arasında yük paylandığına görə bir oynağa ağırlıq çox düşmür. Ona görə də orada zədələnmə ehtimalı daha azdır. Nəinki diz oynağında ikinci yerdə durur bu çanaq oynağı, sonrakı oynaqlar arasında sonra iliyasakral oynaq, iliyasakral oynağın zədələnmələri baş verir və artrozun aşağı ətraflarda artrozun əmələ gəlmə səbəblərindən biri də iliyasakral oynaqdan danışdım, birdən yadıma düşdü. İnsanın həyat tərzi, düzgün həyat tərzi sürməməsi. Əsasən də bunun kökü qoyulur 13-15 yaşlarında cavan yeniyetmə şəxslərdə, bir də 45 yaşın üzərində olan insanlarda bu hala tez-tez rast gəlmək olur. 15 yaşa qədər olan uşaqlarda bu hal rast gəlinəndə artroz şəklində deyil, sadəcə aşağı ətraflarda, dizdə və ayaqlarda ağrı şəklində müşahidə olunur. Bu nədir? Düzgün oturmamaq nəticəsində uşaq düzgün oturmur, bir tərəf üstə oturur. Bu oturaq qabarının birinin üzərində oturur. Birinin üzərində oturması nəticəsində çanağın torsiyası baş verir, çanaq burulur. Çanaq burulmuş vəziyyətdədirsə, həmin vəziyyətlərdə durub uşaq yeriyəndə artıq diqqətlə valideyn fikir verəndə görür ki, bir tərəf yana uşağın yerişi zamanı sanki bir tərəfə çəkir. Diqqətli valideyn olmasa, hətta onu hiss eləməsə belə uzanılmış vəziyyətdə onu daha tez görmək olur. Düz uzananda uşaqda pəncələr 45 dərəcəli təxminən bu vəziyyətdə olur belə. Amma o cür uşaqlarda düz uzananda biri daha çox asılmış olur, biri düz olur. Və yaxud ikisi də bir tərəfə baxır. Heç onlara diqqət yetirilməyib bu günə qədər. Yəni, onu həkimə getmədən belə valideyn özü o fərqi hiss edə bilir. Uşaqlar uzananda baxın. Və onu ilkin etapda qarşısını almaq mümkündür. Bu şəkildə olmalıdır. Bəli, 45 dərəcəlik bucaq altı təxminən belə. Biri belə. Arasında 90 dərəcəlik, təxminən 45 dərəcəlik. Biri belə, biri belədirsə. Biri təxminən belə, biri belədirsə. Problem var. Problemdir. Və yaxud ikisi də belə əyilə bilər. Və yaxud da ki, tam açıla bilir belə. Bu şəkildə də problemdir. O da problemdir. Normal 45 dərəcəlik bucaqdır. Və yaxud ikisi də düzdür, ikisi də bir-birinə baxsa artıq əyri pəncəlikdir. Bu ki, artıq bu çanaqda, oynaqdan gələn, onurqadan gələn deformasiyalar ora qoşulur. İçəriyə doğru baxırsan? Yeriyəndə uşaq bir də görsən pəncənin birini əri qoyur. Kasalar və yaxud da ki, düz uzadır, uşağın bir ayaq 45 dərəcədə olsun. Onu deyirəndə uzananda belə. Uzananda ikisi də bir-birinə baxır. Bu artıq əyri pəncəlik. Bunun da müalicəsi... Nücum, bu problemdir, bu problem deyil. O da maraqlı deyil. Yox, yəni, bəli, bu problemdir. Normal 45 dərəcəlik bucaqdır. Normal uşaq düzgün uzanırsa, topuqlar eyni səviyyədə, biri yuxarı, biri aşağıdırsa artıq o da problemdir. Yəni, bu problemləri uşaqlarda tez bir zamanda... Lan, tuzadın, görmələ.
istənilən yaşda uşaqda bunu müayinə eləmək mümkündür. Amma nə qədər tez müraciət edəndə həkimə, istənilən osteopata bu arada müraciət eləsələr, osteopat üçün o bir neçə günlük prosedurdur. Asanlıqla deməli düzəlir. Burada əlavə şina taxmaq, korset geyinmək və yaxud da ki, əlavə prosedurlar. Ehtiyac da yoxdur. Çünki bu asanlıqla müalicəsi olan bir şeydir. Əlbəttə ki, dərəcəsindən asılıdır. Elə dərəcədə ağırlaşmalar olur ki, yeri gəlmişən onu da qeyd edirəm ki... Bu nə səbəblə meydana gəlir? Bağ aparatının zəifliyinə meydana gəlir? Bu bağ aparatını yoxsa... uşaq özü zəiflədir, özü əyir. Uşaq əgər bütün günü bir tərəf üstə belə oturursa, bir oturaq qabarın üzərində oturur, o birisi qalır havada. Bu zaman çanaqda torsiyə burulma baş verir. Bu böyük adam belə oturanda o qədər ola bilməz olsun. Olsa da illərlə otursa. Amma kiçik yaşlı uşaqda, gənc 13-15 yaşına qədər bir neçə günə, bir neçə ay ərzində bu cürdə oturuş əsasən baş verir divanda, kresloda oturanda və yaxud yeni yetmə qızlar 13-15 yaşında başlayırlar ayaq-ayağını keçirib oturmağa. Bu zaman daha tez torsiya baş verir. Amma 70 yaşına çatandan sonra bu cür otursa, elə tezdə torsiya baş verir, burulma baş verə bilmir, deformasiya baş vermir. Amma yeni yetməli yaşına qədər onun onurğanın əyilməsi və yaxud da ki, deformasiyanın baş verməsi bir neçə gün ərzində baş verə bilir. Buna səbəb olan amillər bu düzgün oturmamaqdır. Uşaq vaxtı yerdə oturarkən, o qurbağa oturuşu deyilir, uşaq belə ayaqlarını yana əyib oturan zaman bu hal daha tez baş verə bilir. Çünki çanaq içəriyə doğru oturaq qabarları kənara doğru dartılmış vəziyyətdə qalır. Bir də düzgün oturmamaq, düzgün olmayan oturuş qaydalarından biri olan stulda öndə oturub arxaya əyilmək nəticəsində. Yəni oturaq qabarının üzərində yox, uşaq oturur oma sümüyün üzərində və bu zaman belin normal lardozu arxaya doğru qabarmış olur, lardoz düzləşir və hətta belin lardozu kifoza çevrilmiş olur. Yəni, arxaya qabarmış olur. Yəni, evin içində bu, xanımlar nə qədər bəkar olmalıdır ki, başqa bir hər oturuşuna, hər başqa bir, bəli, verilişdə ayrıca o düzgün oturmamaqlardan danışarıq inşallah. Onu mütləq eləyək. Mütləq hazırlayarıq o barədə bir sujet hazırlayarım uşaqlarda nə baş verir. Bəli, artrozların əmələ gəlmə səbəbləri, bunların hamısı yaşından asılı olmayaraq insan ömür boyu o cür oturursa, yəni bu nə deməkdir? İnsan öndə oturub arxaya doğru əyilmiş olur. Oma sümüyün üzərində oturur, oturaq qabarın üzərində deyil. Və bu da gələcəkdə çanağın əyilməsini gətirib çıxarır. Çanağın əyilmələri isə ikincili artrozun əmələ gəlməsinə səbəb olur. Yəni, xəstədə əgər uzanan zaman ayağının birində uzanlıq, birində qısalıq varsa, bu bugün deyilsə də gələcəkdə həmin nahiyədə, həmin ətrafın deformasiyasına, qığırdağın deformasiyasını gətirib çıxaran amillərdəndir. Bu niyə olur? Çünki ağırlıq mərkəzi dəyişir, bir tərəfə ağırlıq çox düşür, bir tərəfə az. Və qığırdağın qeyri-adekvat fiziki yüklənməsi nəticəsində, yəni artıq yük alması nəticəsində sonradan deformasiya gətirib çıxarır. Və bunların biz bərpasına necə nail olmaq lazımdır? Proses hansı cür əmələ gəlibsə, onun geriyə də o qaydada onun müalicəsi aparılmalıdır. Yəni, oynaqda deformasiya baş verirsə, oynağa hansısa məhlulun yeridilməsi, hansısa ağrı kəsicinin yeridilməsi və yaxud da ki, tək ki, bu dizim ağrımasın deyə hansısa prosedurun aparılması vəziyyətin çıxış yolu deyil. Əvvəla, əgər hormonal disbalans nəticəsində qığırdaq deformasiyası baş verirsə, birinci orada endokrinologun konsultasiyasından başlanılır, hormonal balans tarazlaşdırılır, xəstənin çəkisinə korreksiya verilir ki, yəni vacib deyil ki, yəni proses daha da irəliləməsin, amma bəli, daha da irəliləməsin. Geri dönüşü olmayacaq bir amma, problemdir. Amma əgər xəstədə artıq deformasiya sürətlənib ağır vəziyyətdə gəlibsə, bu zaman nə etmək lazımdır? Bəli, oynaq daxilinə müəyyən inyeksiyaların yeridilməsi vasitəsilə burada biz xüsusi prosedurlardan istifadə olunur. Burada Sanakin deyilən bir Almaniya istehsal olan bir fabrikalar var. Onların vasitəsilə xüsusi bir məhlulun hazırlanıb həmin oynağa yeridilməsi 10-15 gün fasilə ilə bir neçə dəfə onun yeridilməsi həqiqətən də orqanizmdə qığırdaq toxumu, qığırdaq səthində hamarlaşmaya və regenerasiya gətirib çıxaran amillərdir. Çox maraqlı deyir, bax, səbəblər sadalayırıq. O səbəblər sırasında oynaqları olan qansızma belə istisna olmalıdır. O olmadığı halda rahatlamaq üçün necə bu prosedurları eləyə bilərlər? İstəyir Almaniya, yox, kosmosdan yox, birbaşa ona, mən sondan danışdım ki, hansı prosedurları eləmək mümkündür. Bəli, araşdırmaq. Yox, haqlısınız. Əslində elə uşaqların duruşundan başlanmalıdır. Keçirilən bütün infeksiyon xəstəliklərdən başlanmalıdır.
Əgər oynaqda bəzən çox var ki, çox müraciət edirlər ki, məsələn 5 ildir, 3 ildir, 10 ildir oynaq müalicə elətdirirəm, amma yenə də ağrı-ağrıyə gedirəm. Əvvəllər bizə nə öyrədirdilər ki, məsəl üçün indi uşaqlıq dövrü var, yeni yetməlik, yetkinlik və s. hər dövrə böləndə artıq qocalıq dövründən danışanda hər kəs deyirdi, ayama, mən qoca almayayım. Niyə? Çünki qocalanda bel bükülür, bilməm, axsayırsan, oynaqlar sıradan çıxır və s. ürək zəifliyir. O qədər belə negatif fikirlər yükləyirdilər ki, istərsiniz, insan qocalmaq istəmir. Qocalmaqdan qorxurdu. Yaşama eşqi yaranırdı ən azından, həvəs yaranırdı bizdə. Xəstələnəndə də dərhal həkimə gedib onun müalicəsini edirdin ki, xəstələnməyəsən, ölməyəsən, yəni yatağa bağlanmayasan. Bəli. Bir tərəfdən psixoloji təzyiqdir, amma digər tərəfdən bu doğrudan da biz necə insana stimul verir də həqiqətən. Amma bugün uşaqlar bundan xəbərsizdir. Bilirsiniz, mən həmişə uşaqlar ümumiyyətlə hər şeydən xəbərsizdir. Düzgün oturmayan uşaqlara, yeniyetmələrə deyirəm ki, qocalığa bir şey saxlayın. Bütün o hələ ağrımırsansa o deməkdir ki, ağrımayacaqsan. Cavanlıqdan qocalığa bir şey saxlamaq lazımdır. Bəli. Yaşlanmağa ehtiyac yoxdur ki. Bəli, cavan 30 yaşında insan iki protezlə gəzirsə, hansı nədən danışa bilərik? 15 yaşında, 18 yaşında, 21 yaşında cavan gənclərin belində yırtıq aşırılır. Yəni, bu yol verilməz bir şeydir. Bu, əzələlərin deformasiya zəifləşməsinin, zəifliyinin nəticələrindəndir. İnfeksiyon xəstəliklərdir, mikroelementlərin çatışmazlığıdır. Osteoporozlardır, bəli, hormonal disbalansdır, düzgün olmayan oturuş qaydalardır, bəli. Düzgün olmayan həyat tərzidir, vaxtından qabaq hansısa lazımsız kosmetik əməliyyatların bəzən olunmasıdır aşağı ətraflarda və yaxud da ki, əzələlərdə hansısa tərəfə nəyəsə köçürülməsi məsələləri və s. və ilaxır. Hətta qarın boşluğunda hansısa çapıq toxumanın olması belə simfizin dartılması nəticəsində ağırlıq mərkəzinin dəyişməsi baş verir. Məsələn, biz praktikamızda görmüşük bunun üçün. Hansı səbəbkar o olub. Çapıq toxuması nəticəsində, simfizin dartılması nəticəsində bir tərəfdə qısalıq baş verir və ikincili əməliyyatdan 4-5 il sonra artıq artrozun baş verməsi halı baş verir. Və xəstə də gedirir ki, bəli, əməliyyatdan sonra məndə həmişə bu tərəfimdə ağırlar olurdu. Ağrılar olurdu, bəli, çanaq əyilib, çanağın əyilməsi nəticəsində bir tərəf qısalıb və ikincili artroz formalaşıb. Artroz xəstəliyi artıq baş verəndə bunun spesifik müalicəsi uzun müddət gedir. Amma onun əmələ gələnə qədər müalicəsi bir neçə gün ərzində həll ola bilir. Yəni, bu xəstəliyin profilaktikası daha vacibdir, nəinki sonradan ağırlaşmış formada müraciətdir. Qeyd elədiyiniz bütün hallar artrozun yaranmasına şərait yaradan bir çox risk faktorları sırasında, hətta bəzilərini unuduruq deyə bilmirik. Müəyyən seriallar var ki, orada səhnəciklər göstərilir. Ana öz evladının üzərinə qışqırır. Oğlum, atlama, bilməm, türk seriallarını və s. Bizə əsəb gəlir, deyir, imkan vermir ki, uşaq oynasın. Əslində, doğru eləyir. O alınan mikrotravmalar zaman-zaman biz nə edirik? Uşaq lüstrada gəzir. Ağacda gəzir yerdə gəzmək vəzində, tullanır ikinci mərtəbədən, pilləkənlərdə. Çox rüzgar istəyirəm, yəni uşaqlıq 7-7 yaşına qədər, əgər ağır travma almayacaqsa. Və biz sevinirik ki, bu tullandı və sağ qaldı. Demirik ki, tullananda onun bütün oynaqlarında travma yaranır. Uşaqlarda regenerasiya sürətlə getdiyi üçün onu bəli qarşılaya bilir. İrsiyyətimdə varsa regenerasiya bəli. Bəli, hər travmadan uşaq zədələnə bilmir, çünki amma düz deyirsiniz. Elə travmalar var ki, onlar bəli 15 yaşından sonraya əgər qalırsa, o vaxta qədər sağalmayıb, ikinci yetkinlik yaşına keçirsə, bəli bu sonradan artıq travmanın genişlənməsinə, ağırlaşmasına səbəb olur. Davamlı oynaqların aldığı o mikro travmalar zaman-zaman gətirir, regenerasiya çıxardır. Mən çox üzr istəyirəm, bir kəlmədə qeyd edirəm ki, uşaqlarda o dediyiniz travmaların hamısından daha çox fəsadlar verən şey uşağın düzgün oturmamasıdır. İnfeksiyalar, doktor, infeksiya. İnfeksiyalar analar özləri şam qoyur, temperatur salır, nə bilim, bal verir, süt verir, qonşuda, hər şey eləyir. Və yaxud da ki, aptekin məsələsiylə aparmoniyyələ düzələcək. Bir dənə həkimə gedib analiz verib, infeksiyanın növünü aydınlaşdırıb, o infeksiyanın mənfi istiqamətində bir dərman qəbul etdirmir. Bir də körkörana antibiotiki verirlər. Antibiotiklər, bəli, bu barədə yəqin ki, Səhiyyə Nazirliyi bu barədə tədbir görəcək. Resepsiz antibiotiklərin satışı bütün dünyada qadağandır. Biz də yəqin ki. Təşəkkür edirəm, doktor. İşlərinizdə uğurlar arzu edirəm, minnətdaram gəldiyinizə görə. Amma o dediyiniz məsələlərin çəkilişini də eləyək, yeni şəkildə insanlara çatdıraq. Studiyamızın həkim qonağı osteopat revmatoloq Əli Əlizadədir. Müraciətlərinizi Mayamed klinikasında yerləşən Vertex Revmatologiya və Osteopatiya Mərkəzinə edə bilərsiniz. Təşəkkür edirəm. Türkan mağazasına yeni kolleksiyalar gəlib. Xanımlar, sizə səslənirəm. Əldə etmək istəyənlər varsa, Hüseyin Cavid Prospekti 85 ünvanında elmlər filialı yerləşir. Ağa Nəmətullah 51
Şəhərdə Nərimanov filialı 012 525 42 71 070 525 42 71 əlaqə telefonudur. Buyurun, Türkan mağazası yolunuzu gözləyir. Sabah eyni saatda qarşınızdayıq.